Kliniki ölüm yaşayan Avustralya sakininin ürəyi 90 dəqiqədən sonra döyünməyə başlayıb. 7news.com xəbər verir ki, Elster adlı həmin şəxs həyat yoldaşı ilə Britaniya Kolumbiyası əyalətində istirahətdə olarkən ürəyi dayanıb. Bunu görən həyat yoldaşı təcili tibbi yardım çağırıb. Həkimlər saat yarım ərzində onu həyata döndürməyə çalışıblar. Lakin onların cəhdləri boşa çıxıb. Həkimlər qadına ərinin öldüyünü bildiriblər. Lakin 90 dəqiqədən sonra Elisterin ürəyi yenidən döyünməyə başlayıb. Uzun müddət kliniki ölüm vəziyyətində qalmasına baxmayaraq, Avstraliyalı da heç bir fiziki və ya əqli qüsur aşkar edilməyib.